Salam, hörmətli məsləhətçilərimiz, hörmətli izləyicilərimiz, sizin Vəfa Birlikdə Rubin direktor Könül Məmmədovadır. Bugün sizə 11 fevral, 24 fevral arasında, tarixləri arasında qüvvədə olan 3 nömrəli kataloq dövrünün hədiyələri haqqında məlumat vermək istəyirəm. Deməli, 11 fevral, 24 fevral arası fabrik.com saytında öz şəxsiyyət vərəqənizlə, öz telefon nömrənizlə qeydiyyatdan keçirsiniz. 60 manat sifariş yerləşdirirsiniz, Fabirlik şirkəti sizin hesabınıza 30 manat pul hədiyəsi yerləşdirir. Bu son deyil, bundan da əlavə siz 15% cashback, yəni geri qaydan pul hədiyəsi qazanırsınız, 15% cashbackdən də sifarişi ödəyən kimi istifadə edə bilirsiniz. Bu da 60 manatın 15% 9 manata bərabərdir, 30 manat bir hədiyəniz oldu, 9 manat bir hədiyəniz oldu. Bu da son deyil, bundan da əlavə Fabirlik şirkəti sizə 60 manat sifariş yerləşdirdiyinizə görə kataloqun birinci addım hədiyəsini, bu 3 gözəl parfümdən, Valentino Daşkin parfümlərindən birini hədiyə olaraq sizə növbəti dövrdə verir. Deməli, Fabirlik şirkəti sizə 60 manatın müqabilində həm 30 manat pul, 9 manat cashback və Valentino Daşkin ətirlərindən birini sizə hədiyə olaraq verir. Valentino Daşkin ətirlərinin çox gözəl qoxusu var, çox həm gözəl dizaynı var, mən özüm də bunlardan istifadə edirəm. Bu mega aksiyanın şərtləri çox gözəldir. Hamınızı Fabirlik şirkətinə dəvət edirəm. Fabirlik şirkətinə qoşulun, öz maddi rifahınızı gözəlləşdirin, keyfiyyətli məhsullardan istifadə edin, özünüzə kariyera qurun, strukturunuzu böyüdün və dünyanı gəzməyi öyrənin Fabirlik şirkətində. Qiymətli direktorlar kimi hamınızı Fabirlik şirkətinə dəvət edirəm. Çox sağ olun, diqqətinizə görə minnətdaram.